Budur şu ağlar Zeus hepsi umumdu. Hepsi eldiler Zeus'u. Hər şey salam dostlar. Bildiyiniz kimi Zeus həbs edildi. Nəyə görə? Bir videoya görə. O videoda mən də var idim. Biz bir komandayıq. Kimə nəsə oldu, bir-birimizə dayaq dururuq. Bugün də komandamızın üzvü Zeus həbs edildi. Mənasız yerə. Ona görə də Zeus'a azadlıq istəyirik. Bu videonu da maksimum dərəcədə paylaşın. Biz bir-birimizə nə qədər dəstək olsaq, o qədər də tez qalxarıq. Bir də ki, düzün başını əyməzlər. Düzün bir başı var. Oh,